Aldan. İkinci test slide olan sualda ne kilobaytdan hesablayan 2020 için qəbul tipli sualıdır. Kilobayt 1024 bayta əvəzə kilobayta gətirəcəm. Bölürəm 1024-ə. Düşür 1. 1 kilobayt. Üzərinə gəlsin. Megabaytı kilobayta gətirəndə 1024-ə vurulduq. 1-i vurdum 1024-ə. Düşdü 1024 kilobayt. 512 onsuz da kilobaytlandı. Onu olduğu kimi yazın. Ve bunları topladım. Cəmi bizə verdi 1537. Cevab olur B variant. 27. Aksesle bağlı olan sualdır. Nisbət nə idi cədvəl? Bir cədvəldə nisbətin gücü, yəni cədvəlin gücü, dedi kartejlerin, yəni sətirlərinin saydı. Nisbətin gücünə D variantı uyğundur. Nisbətin qüvvəti dedi yuxarıda olanlardır, yəni sahələrin, domenlərin saydı. Domen də sütundur da bilirik. Bizim cədvəlin sütununa uyğun gəlir. Atribut qəbul sualı olub, rekvizit atribut. Bu nədir? Bir cədvəl qurmuşuq, yazmış məsələn ad, soyad, at adı və s. Onları deyirlər cədvəlin sütun başlığı. Yəni atributlar. Hətta belə bir tərifi var. Deyirik ki, atributlar, yəni rekvizitlər, real obyektin hər hansı kəmiyyət ya da keyfiyyət xarakteristikasını bildirir. Yəni ya adın, ya yaşın, ya nə bilim, qalıq borcun və s. Kəmiyyət ya da keyfiyyət xarakteristikası. D, A, Y. Cevab olacaq B variantı. Baxaq deməli 28-ə. Exam-la bağlı olan sualdır. If nədir? Əgər. Əgər bu şərt ödənirsə, hər hansı bir əməliyyatı icra ilə. Məntiqi funksiyadır. Len. Simvolların sayını qaytaran mətn funksiyasıdır. Heç birinə uyğun deyil. Mətn. Maksimumdur. Statistik funksiyadır. Maksimum, minimum, count, average, ədəd orta. Bunların hamısı statistikdir. Power qüvvətdir. Yəni məsələn 2 üstü 3, 5 üstü 6 belə. Power. Bir de faktorial. D ile Y ikisi de riyazidir. Bir de DIM programı dahilinde, DIM'in öz kitabında böyle testler var. Sinusdur, kosinusdur, bir de eksponensialdır. Düzdür, biz bu funksiyaları keçmək bir şey. Ama bunlar riyazidir. Bunlar riyazi funksiyadır. Demek D, Y, S, A. Cevap olur A variantı. Bunu yaddan çıxarmayın. B ne oldu orada? Len bu metin funksiyasıdır. Simvolların sayını qaytarır. Məsələn, len Excel sənə 5 qiyməti qaytaracaq. Excel ifadəsində 5 dənə simvol var. Aydın, sağ olsun. 29-da. Grafikanı keçəndən bura eyni şey deyirik ki, böyüyən bərabərdir 2 üstündə kiçiyən düsturunda böyüyənlə kiçiyənin adını bilmək lazımdır. Kiçiyən vahidi bitdi və bir pikselin həcmidir. Rəng dərinliyi, rəng tərtibi. Böyüyün isə rəng sayıdır. Rəng, yəni palitradır. Saydı bu. İndi baxaq bir dənə testə. Bizə deyir ki, insanın gözü 8 müxtəlif rəng çalarını. Rəng çaları sözünü görürəmsə, yəni bu endi, böyük endi. Mənə təqdim edib. Neçə bitlə fərqləndirəcək? Biti soruşur kiçik yeni. 8-i gətirib böyük yeni yerinə qoysanız, kiçik yeni yerində 3 duracaq. Yəni 8 2 üstü 3-ə bərabərdir. Demək 3 bitlə fərqləndirir. Burada birincini tapdım, 3. Ona görə ya, cavab yadı yazsaydı. Devam edelim. Bir pikseli 8 bitle kodlaşdırılan. Burada tersine. İkisi yeni verib. Bize neyi soruşur? Bir rengi sahip palitra ile renkler. Neçədən rengi sahibdir? Yani ikisi yeni getirip burada yerine koysanız 2 üstü 8 edici 256. Böyüğünü soruşur. Bir de bundan başka təsvirlerin həcmi tapanda piksellerin sayın. Yani ağır beyni vurulduk bir pikselin həcminə. CMYK rəy modelindən keçən dəfə danışmışdı. Demişdi ki, əgər mənə high color rejimindədir demirsə, 4 byte götürürəm. Yəni hər rəngi 1 byte hesablayıram da belə deyək. Və onun önü ölçülü. Bir kvadrat təsvirdir. Enində və hündürlüyündə 10 piksel var. Ümumi piksellərimin sayı məndə 100-dür. Bir piksel də 4 byte-dırsa, cavab olacaq 400 byte. Piksellərin sayını bir pikselin həcminə vurdum. Yəni A variantı. Devam edirik 30'dan. Bu pəncərə File Explorer proqramından çəkilib və pəncərəni idarə etmə düymələri, ölçü dəyişmə düymələri de yerləşir burada. Açılır klaviaturadan Alt və Space var düymələri ilə. Gəlin bunu göstərək, sonra digər variantlara baxarıq. Bu klaviatura Alt Space var. Həqiqətən də baxın pəncərəni açdı. Burada sizin bilməli olduğunuz qısa yollardan. Alt Shift-i yəqin ki bilirik. Klaviaturanın dilini dəyişir. Win-Space var və Alt Shift. Alt Enter'de bu Excel'e məxsus olan bir qısa yoldur. Wrap text deyirdik buna. Xana daxilində bir neçə sətirdə yazmaq.
Əmir yerləşir əlamətdə. Yaxınlaşdırıb baxa bilərik. Bu əmirdən söhbət gedir. Xana daxilində bir neçə sətirdə yazmaq üçün istifadə olunur. Bir də burada Shift Enter-də istifadə olunan düymələrdən biri de düymə kombinasiyasıdır. Yeni sətrə keçir Word-də. Yeni sətir yaradır. Bu da yoxdur. Tamam, edək növbəti sualla. 31 aiddir 4-cü bölməyə. Doğru fikri müəyyən edin, deyir. Skillin A, diskdəki informasiyanın ehtiyat nüsxəsini yaratmır. Clean nədir? Təmizləmək. Lazımsız faylları silir. A, getdi. Drive Space. Space demişdik boş sayfa açmaq üçün. Diskdən bəzi məlumatları sıxır. Yəni bir növ arxivləşdirir mənasını verir. Backup. Yaddaş qurğularındakı səhvləri tapmır. Bu dediyi ki, scan diskdir. Səhvləri tapan. Backup nə edir? Nüsxə yaradırdı. Disk defragmenter. Fragmentləri bir araya toplamaqla diski optimallaşdırır. Həqiqətən də doğru variant verib burada. Defragmenter diski optimallaşdırır. Yəni səhvlənən informasiyanı bir yerə yığır. Scan diski dedik, bayaq səhvləri tapır. Diskin informasiya tutumunu artırmaq və informasiyanı sıxmaq üçün istifadə edirik Drive Space-də. Ötürlüklərin siyasında var hamısı. 32. Metin prosesorunda aşağıdakı fikirlərdən hansı səhvdir? Home tabının go to düyməsi ilə başqa fayla keçmək olar mı? Olmaz. El cavab A-dır. Niyə olmaz? Gəlin home-a. İstəsəniz buradan editingdən də gəlib go to-nu aça bilərik. Ya da F5-ə klikləməklə ya da Ctrl C-yə klikləməklə bu pəncərəni aça bilərik. Go to sadəcə faylın içərisində işləyə bilir. Bir fayldan başqa fayla keçid verə bilmir. Hara keçə bilər? Məsələn, səhifəyə, bölməyə, düsturlara, obyektlərə, başlıqlara və s. Hep buna keçid edə bilərsən. Başqa fayla keçmək istəyirsənsə Word-ün içərisində. Gəl burada klikləməlisən link əmrinə. Hiperəlaqələr. Yaxşı, davam edək növbəti sualla. Video alt sistem nədir? Demin 14-də olan sınavda da düşmüşdü. Video alt sistem görüntüləri ekranda göstərmək üçün bizə lazım olan elementlərdir. Monitordur, video adapterdir və video driverdir. Cavab olur C variantı. Onluq say sistemində verilən 37-də dedin. İkili say sisteminə nə çeviririk? 37-ni ərəb üslubuna bölək. 2. Düşəcək 18. 9. 4. 2. 1. Daha sonra nə edirdik? Tək ədədlərin altına 1 yazırdıq. Düz ədədlərin altına 0. Və cavabı aldıq. 100, 101 deyək də. Alt olsun B variantı. 1, 0, 0, 1, 0, 1. Domenin adı nəyi bildirir? Domen nəydi? 13-cü bölmədə biz sizlə yazmışdıq ya domenləri. Məsələn, bdo.edu.az, linux.edu.az. Dedi ki, domen internetə qoşulan kompüterlərin adıdır. Y variantı. Buradan C variantı yazan tələbələr də olur. Ümumiyyətlə, elektron cədvəl deyəndə söhbət Excel-dən gedir. Yəni, Access-dəki cədvələri biz elektron cədvəllər demirik. Onlar radiasiya modelidir. Həm də radiasiya modelində biz domen nəyə demişdik? Sütunlara. Yəni xanaların adları yoxdur aksesdə. Sütunların adına domen deyə bilərsiniz. Onunla fərqi var, yoxsa ikisi de domain gedir adı belə deyək. Həm məsəl üçün elektron cədvəldə sütunların sayı olsa da düz olur, həm də internetə qoşulmuş kompüterin unikal adı olsa da yəni düz olur. İkisinə də aiddir yəni o söz. Yəni yazılış olaraq eynidirlər də sadəcə. Başa düşdüm. 36-da PowerPoint 2019 proqramında təqdimatların təqdim edilmə rejimləri proqramın hansı tabında yerləşir? Görünüş rejimləri harda olurdu bizdə? Bir İstəsək baxa bilərik burada. Gəlmişkən sizə bir sual da verim. Görüm kimin yadındadır. Biz demişdik ki, PowerPoint-in neçə əsas görünüş rejimi var? Deyə bu sual olub bu da. 6 dönem. Bəli, 6 dənə. Burada 5 dənəsini görsək belə, bir də var idi, slide show, nümayiş. Onu da götürüb dedik 6 dənə əsas görünüş rejimimiz var. Tamam edək 37 ilə. Alqoritmin qrafik təsviri necə adlanır? Qrafik təsvir deyəndə biz həndəsi fiqurlarına blok sxem qurduqda A variantı. Və ən yəni ən geniş yayılan təsvir blok sxemdir. 38-də açılan sənəd pəncərələrinin avtomatik olaraq nizamlanması, lentin hansı tabı və hansı lent qrupu ilə yerinə yetirilir. Biz nə edirik? Pəncərələri avtomatik olaraq düzürük. Pəncərələrlə bağlı əməliyyat icra edirik. Və görünüşdə dəyişiklik edirik. Cavab olur A variantı. V window.
Burada beyni de göstereceğim size. O bir seri yegi için saçtırmam siz. İki tane fail açtım. Üç nasıl fark yok. Ve bütün failleri, ekranda bütün pencereleri düzmek için View Link tabının Window Link grubunun Arrange All emrinden istifade olunur. Aktifleştirdi ve her geçende bütün pencereleri ekranda düzdü. Ve layout'taki Arrange'ine inirdi. Layout'taki Arrange obyektlerle bağlı düzenlemeydi. Yani 5 tane obyektin var, birbirine nezaren onları tənzimleyebilirsin. Metinle obyektin birbirine nezaren vəziyyətini tənzimleyebilirsin. İndi deaktivdir, çünkü bizim seçtiğimiz falan yoktu da burada. Geri obyekt getirir, ona göre aktivleşsinler. Yani beyni sildim getdi. 39. Əməli yaddaşa müraciəti sürətləndirmək üçün biz hansı yaddaşdan istifadə edirdik? Keş yaddaşdan. Keş yaddaşının iki səviyyəsi var idi. Mən deyin görün birinci səviyyə hardaydı? SPU'daydı. Bəli, CPU'daydı. İkinci səviyyə CPU'nun neyin arasındaydı? RAM'ı. Bəli, RAM. L. Müvəqqəti yaddaşda enerjidən asıldı. Burada smoothdur. Neyi saxlayırdı? Deyə bilərsiniz. Bak tarih zaman. Düz vaxtı, tarixi, konfigurasiyanı və parolları. ROM daimi yaddaşda test proqramlarını saxlayır, yəni BIOS-u saxlayır. Kompüteri test edir, əməliyyat sistemi yükləyir. HDD de Winchester'dir, xarici yaddaşdır. 40. D. Tələbələr, tənbəllər, informatika şilikli nöqtə tıxıtı faylın tam yolu verilib. Bu faylın saxlanıldığı alt kataloğun yolu necədir? Ümumiyyətlə, bu yolu başdan sona doğru təhlil eləsək, baş kataloq, alt kataloq, alt kataloq, alt kataloq, fayl. Faylın genişlənməsi. Ve faylın yerleştiği kataloq, qovluq deyəndə fayla ən yaxın olandan söhbət gedir. Yəni, fayl burada informatikanın içərisində yerleşir. Ve faylın alt kataloğu informatikadır. Ve her hansı bir obyektin yolunu bizden soruşarsa, diskdən həmin obyektə gedər, gəlirdik, dayanırdıq. Onun özünü götürmürdük. Bəs özünü nə vaxt götürə bilərdik? Yol deməsəydi, tam yol desəydi və ya tam ad desəydi, tam sözü olsaydı, özünü də götürə bilərdik. Ona görə də burada variant olacaq C variant. Sual yoxdur burada. Zəhmət olmasa yenə izah edə bilərsiniz. Deməli, bizə bir faylın yolunu verib. Birinci gələn qoşu nöqtəyindən ayrılan faylın yerleşdiği diskdir. Baş kataloqdur. Baş kataloqda bir qovluq yaratmışsan, adı tələbələrdir. Onun içində tənbəllər adında qovluq yaratmışsan, onun içində informatika adında qovluq yaratmışsan. Ağacvari şəkildə budaqlanaraq gedir. Şilitli.txt faylın adıdır. Çünki son iki slash arasındakı qovluqdur, ondan sonra gələn faylın özüdür. Ve genişlənməsi txt'dır. Sənə de deyir ki, bu faylın, yəni şilitlin faylının, saxlanıldığı alt kataloğun yolu necədir? Bu şilitin faylı yerleşir informatikanın içinde. Fayla en yakın olan onun yerleştiği alt kataloğdur. Ve bizden bu alt kataloğun yolunu istedik. Yolu necədir? Yol deyəndə məsələn də tutaq ki, buradan Bakı dövlətin yolun, Bakı dövlətin qapısına kim izah edirik, dayanırıq, içəriyə girmirik ki. Ona görə də D diskindən informatika qədər gəlib dayanacaq bu hissə. Amma desəydi ki, tam yolun, tam yolun. Onda özünü də götürməlisən. Qayda belədir. Aydındır? Aydın, çok sağ olun. Buyur. Deməli, 41-ci testi konkret olaraq əzbərləməlisiniz görünüşlərin, yəni görünüş formalarında və göz yaddaşının. Çünki qəbula düşməsi ehtimalı var. Bu kontentdir. Hardan bilirəm? Gəlin belə bir şey deyək sizlə. Dokument açaq. Görünüş rejimlərinə keçid edək. Yaxınlaşdıram. 8 dənə görünüş rejimi var. File Explorer'da. Extra large'dır, large'dır, medium'dur. Bunlar sadəcə ölçü fərqinə görə seçilirlər. Small icons'dır. Small icons sətir üzrə düzür, sütun üzrə. Bu sizin şəklini çəkib sizə salsa, necə biləcəksiniz sətir sütun üzrə düzüldüyünü? Məsələn, əlifba sırasından baxın, görün necə gedir. Sətir üzrə gedir də. P-dən sonra S gəlib, sonra təzədən burada T gəlib. Yaxud da birini seçirəm. Shift-i klikləyirəm, başqa birini seçirəm. Görürəm ki, sətir üzrə seçib. Ama list bizdə əvvəlcə sütunu doldurur, sonra o bizi sütuna keçir. Yəni sütun üzrə düzür. Siyahılar. Details rejimi. 4 tane sütunda gösterir size fayların adını. 4 sütunda. Adı, date modified son düzəliş tarixidir. PID və size ölçüsüdür. 4 tane sütun var burada.
Tiles da lövhəciklərdir. Lövhəciklərdə obyektin özünü yerləşdirir, yanında da onun haqqında məlumatlar. Bir de kontentə baxın, məzmun. İki dənə sütunda yerləşdirir. Birinci sütunda adı da tipidir, ikinci sütunda son düzəliş tarixinin ölçüsü. Görünüş olaraq yadda saxlasaq, həqiqətən də 41 D variantıdır kontent məzmun. Davam edin növbəti testdən, 42-dən. POP 3-də SMTP-də protokollar qəbula düşürlər. Elə keçən il 23-ün açıq tipli sualı uyğunluq testinə düşmüşdü. Post Office protokol, Simple Mail Transfer protokol. Harda işləyir bunlar? Elektron poçta. Mailləri göndərir, mailləri qəbul edir. ICQ chat xidmətidir. Oscar protokolu ilə işləyir. Usenet DNN tipi ilə işləyir. Bunları əzbərliyim mütləq. 13-cü bölmədə var. Bir de TNET xidmətimiz var bizim uzaqdan terminallara daxil olması istifadə olunurdu. 43-də hansı sahə tiplərini indeksləşdirmək olmaz? İndeksləşdirmə nədir ümumiyyətlə? Məsələn, belə bir şeylər var, x1, x2 və s. Əslində biz dataları indeksləşdirə bilərik, amma bu 1-2-ni görməyəcək. İndeksləşdirmənin özü arxa planda işləyir. Düzdür, bununla bağlı kitabda çox məlumat yoxdur. Gəlin biz baxaq görə nəyi indeksləşdirə bilərik, nəyi yox. Aksesuar burada bizim bir cədvəlimiz var. Və View Design rejiminə keçid edirəm. İndeksləşdirib hardan edə bilərik biz bunu? Yəni bu əmrə hardan baxa bilərik? Məsələn, birinci ID-də Autonumber tipidir. Avtomatik artma xüsusiyyətinə malikdir. Aşağı hissəyə baxıram ki, indeksləşdirilib avtomatik. Yəni dublikatları silinib bunun. Bir-birinə fərqləndirilməlidir yazılar. Eynisini yaza bilmərsən. Gəlirəm ada, short text. İndeksləşdirmə yoxdur, amma istəsəm indeksləşdirə bilərəm də bunu. Yəni onu silib yes edərəm. Mümkündür. Amma Oli-yə gəlsəm, Oli nə idi? Şəkildir, videodur, səsdir də düzdür. Baxacaqsınız ki, indeks əmri yoxdur ümumiyyətlə, nəzərdə tutulmuyor. Çünki akses şəkilləri bir-birindən fərqləndirə bilmir. Yaxud da səsi, yaxud da videonu. Onları bir-birindən fərqləndirmək üçün gərək hər kadrdakı pikselləri yoxlasın. Bir də attachment. Attachment haqqında da məlumat yox idi kitabda. Attachment nədir? Gəlin onun simgesini sizə göstərim. WhatsApp-da falan görmüşsünüz onu. Qoşmalar yaxud da qısqac deyirlər bunu. Bunu nə üçün istifadə edirik məsələn WhatsApp-da? Fayl gətirir də düzdür. Hesab edin ki, siz hər xanaya bir dənə gedib fayl gətirmişsiniz. Və access of faylları fərqləndirmək üçün, onları indeksləmək üçün onun içərisinə daxil olub bir-bir hər şeyi yoxlamalıdır. Yəni, access bunu edə bilmir. Ona görə də nə Olin-i, nə də attachment-ı siz indeksləşdirə bilmirsiniz. Digərlərin hamısı mümkündür, bütün sahə tiplərinin. Biri olmaz, biri dördü olmaz. Sizə göndərdiyim qısaltmada var bu. Konspektdə. Excel proqramında funksiyalarda xanalar intervalın, yəni diapazonları göstərmək üçün biz hansından istifadə edirik? Məsələn, A1, D5 diapazonu deyirik. Qoşa nöqtə. Qoşa nöqtə. Bəli. D5. Bərabərliyi nəyi göstərirdi? Funksiyon yazında düstur Bəli. yazarda onu qoyurdum. Düsturdu funksiyada alır. Bəs bu işarə nədir? Mütləq ünvan simgesidir. Ha, orada. Bəli, mütləq ünvan simgesidir. Yaxşı, burada cavab oldu A variantı. Keçək 45-ə. Viruslar harda yaşaya bilərlər? Fayllarda, yükləmə sektorlarında, şəbəkədə. Bir de her ikisinin xüsusiyyətini daşıyan fayl yükləmə virüsləri var. 4 cürdür. Polimorfdur, Troyandır. Bunlar alqoritmik xüsusiyyətlərinə görədir. Təhlükəli, təhlükəsiz, çox təhlükəli var. De, ziyanlı, ziyansız olan nə idi? Destruktiv imkanlarına görə, yəni dağıdıcı imkanlarına görə ayrılırdı. Detektor da ümumiyyətlə virus deyil, antivirusun növüdür bu. Ona görə də cavab olur 1, 3, 7, 8 bir variant. 46-cı sualda. Ümumiyyətlə bu nə deməkdir bu yazılır? Sizə yazıb page 38, page 24, 39. 39 səhifəyə malik fiziki olaraq. Əlinizdə sənəd var. Ve kursor fiziki olaraq 24. səhifənin içərisindədir. Amma 24'ün üstünə yazılan nömrə 38'dir. Deməli, sən birin nömrəsini biri verməmsən də başqa nömrə verimsən. Başqa bir ədəddən başlayaraq nömrələmsən. Yəni, bunu özümüz yaradaq bu vəziyyəti. Daha yaxşı başa düşmək üçün. Məsələn, burada baxıram ki, neçə səhifə var? 8 dənə səhifəm var. Və gəldim insert-ə, page number. Fərqli bir nömrədən başlayaraq nömrələmək istəyirəmsə,
Format page number'sa gəlib aşağıda start at var burada. Məsələn yazıram 11. Enter. Baxıram ki 8 səhifə, sən də 8-ci səhifəsindəyim. Onun üstünə 22 yazdım. Yaxşı, bəs 6-cı səhifənin üstünə nə yazacaq? 20. Bir-bir elə bir geri gedirik də. İndi hesab edin, burada sizə sual verir ki, birinci səhifənin nömrəsini tap. Birinci səhifənin nömrəsini tapmaqsın. Sən məcbursan ya geri gedəsən burada. Bəs ədəd böyüdüsən nə edəcək? Düşdür belədir. Birinci ədədə A desək, ikinci ədədə B desək. A'dan B'ni çıxırıq. Yəni görsənən nömrə və fiziki nömrə. Üzərinə gəlirsiniz sizdən soruşulan nömrəni. Məsələn, birinci səhifənin nömrəsini soruşmuş, üstə bir gəl. Bərabər olacaq. 20, 20-dən çıxıram 6-nı. Üstə gələn 1. Və birinci səhifənin nömrəsini tapıram. 15. Və siz bunu görmüşdünüz. Biz birinci səhifə 15 yazmışdıq. İndi qayıdıram testə. Dediyimiz üsulla bu məsələni həll edəsək. Bu A'dır, bu da B'dir də. Və həmişə A B'yə bərabər ya da ondan böyük olur. A'dan çıxdım B'ni. Üzərinə gəldim məndən soruşulan nömrəni. Yəni fərqi tapıb üstünə məndən soruşulanı gəlirəm. 17-ni. Deməli, 38-dən 24 çıxdın 14. Üstə də gəldin 17. Olacaq 31. İndi siz mənə deyin görüm, burada son səhifənin, yəni bu səhifənin nömrəsi neçə olacaq? Bunu desəz biləcəm ki, başa düşmüşsünüz. Elüç. Bəli, 53. Neynədir? A'dan B'ni çıxdıq, qayda eynidir. Bu çıxılmalıdır, şərtdir. A'dan B'ni çıxdım, üstə gəldim 39. Həqiqətən də elədi 53. Son səhifənin nömrəsini tapandım. İlk səhifə, son səhifə, bir de ixtiyari bir səhifə nömrəsini tapa bilərəm. Qaranlıq qalan bir şey yoxsa keçin 47-yə. Ben bir tane sual verebilirim. Bəli, buyur. İnformatika fenninde de eyni sual, mesela için hiç cevap falan değişilmeden eynisi düşür, yoxsa hele bir ihtimal olmuyor. Bəli, düşür. Hele bir şey olur. Bəli, ola bilər. Yəni konkret say deyə bilmərəm nəsədən düşəcəyini, düşə bilər falan. Amma düşə bilər, ha. Bazı da olan suallar düşür qəbul. Hətta dim öz kitabından da neçə dəfələrlə sual salıb. Sizin qrupa göndərmişdim sınavları. Dimin sınavları. 10 dənə. Onlar yəqin ki işləyəcəyin növbəti dərslərdə, yəni imtahana İşləyəcək son qalmış. deyəndə onu sizə atmışam, işləyin onu. Fevral ayının 4-ü. Yəni imtahana bir həftə qalmış, onun əlavəsini təyin edəcəm bazar günü. Orada baxacaq suallara. Yəni, qəbula az qalmış işləməyiniz daha yaxşıdır ki, yaddan çıxmasın. Yoxsa indi işləsəz yadınızdan çıxa bilər olar. Yaxşı. 47-yə baxaq. Burada bizə S14 xanasının qiymətini istəyir. S14 bu xana. Sağ nədir cəm? S12, S13. Əvvəlcə gerək S12 ilə S13-ün qiymətini tapın ki, sonra bunları cəmləyib. S12-də bir diapazon verib. A12, A14 diapazon. Və average, ədədi orta funksiyasını tətbiq edib buna. Bu diapazonda, yəni 1, 5, 6-nın ədədi ortasını tapanda topladığım elə də 12. Böldüm saylarını, topladıqlarının sayını. Yəni 3-ə. Aldım 4. Deməli, S12-nin qiyməti 4. S13-də yenə diapazon verib. B12, B14. Və minimum funksiyasını tətbiq edib. Ədədlərin içindən ən kiçiyini seç. 2. Sonra da S12, S13 diapazonunda iki xana olduğuna görə sadəcə bunların qiymətini topluyorum. Cavab olur 6. Ve burada size 8'in 3'ü verip 15. sətri. Önemli değil bu. Yani istifadə etmirsə ona istinad edemeyin. Düsturda istifadə eləmirsə ona istinad edemeyin. Sual yoktu buradan. Keçen de 48'e. 48 konkret nəzəriyyədə əzbərdir. Öyrənməlisiniz. Ya videoya baxın, ya da ki, kitabdan öyrən. Körpü nədir? Körpü bridge. Şəbəkə qurğusudur. Müxtəlif topologiyalı, yəni müxtəlif strukturlu, amma eyni protokolla işləyən həqiqətən də iki və daha çox şəbəkəni birləşdirə bilir. Lokal şəbəkələri. Doğru variant. Amma müxtəlif protokol, müxtəlif topologiyanı birləşdirən hansı qurğumuz idi bizim? Bilən var mı? Router demişdi də marşrutlaşdırıcı. İkisi də müxtəlif olmalıdır. Yaxşı, ArcNet istifadə edir ulduz topologiyasından. Halqa istifadə edə bilməz. Şəbəkədə resurslardan istifadə edən tərəf müştərilərdir, bəlkə klientlər.
Resurslarını paylayan tərəf isə seri verirdi. Xidmət edən tərəflər. Üç düzdür. Ethernet ulduzdan istifadə edə bilməz. Ethernetin topologiyası şindir. Ona görə 4 hesabdır. Cavab olacaq 1 və 3. 49-a sırayla baxırıq. Word-də hansı formatlı faylları aça bilərəm? PDF-i aça bilərəm. 2019-a açır PDF-lər. Metin tıxıtı aça bilərəm. XLS Excel-dir. Word-də Excel aça bilmərsən. Document açmaq olar. XLS Excel-dir. Meta database extensible. Database, verilənlər bazasını idarə etmə sisteminə məxsus olan genişlənmədir. Sildim bunu. Rich text format, zəngin fayl formatı. WordPad-in və Word-ün əvvəlki versiyalarının genişlənməsi də Word bunu dəstəkləyir. Dotdu, document template. Template də şablondur. Şablon genişləmələri də dəstəkləyir. Cavab olacaq 1, 2, 4, 7 və 8. Baxaq 50-yə. 50-ni düzgün yazmaq üçün Word-ü dəqiqliyi ilə, tablarla bir yerdə bilməlisiniz. Buradakı variantların hamısını bir-bir sizə göstərirəm. Gəldik Word-ə. Sənədin mühafizəsi deyəndə sənədə parol qoymaqdan söhbət gedir. Biz parolları ya qoyacağıq infodan, faylda. Protect document ya da save as-dan. Save as-da da tools-un içərisində yerləşir, düzdür? Tools-da protect əmri var idi bizdə, general options-da. Yəni, dəqiqliyinə bilməsəz belə, fayldan edə bilirik bunu. Bir də review-dan. Review-da icmal bölməsində. Yazdın qurtardın faylı. İndi istəyirsən ki, ona redaktiya yaxud da formatlaşdırmaya məhdudiyyət qoyasan. Protect, restrict, editing. Bu hissədən parol qoymanız mümkündür. Hər ikisinə. Yaxşı, bunu bildik. Sonra, var idi qrammatik və orfoqrafik səhvlərin yoxlanması. Spelling and grammar əmri həqiqətən də review-da yerləşir. Proofing. Başqa nə var burada? Sərlövhələrin fərqləndirilməsi. Sərlövhə deyəndə biz yuxarıda və aşağıda təkrar olunan, yəni belə deyək də, bütün səhifələrin yuxarısında və aşağısında təkrar olunan hissələrdən söhbət gedir de, hidrofuturlardan. Hansı ki, biz bunu əlavə edə bilərik insertdən, amma bizdən fərqləndirmə soruşur. Bunu bir cümlə olaraq yadda saxlayın ki, kalan titullar insertdən əlavə olunur, layoutdan gizlədilir, yəni dəyişdirilir, fərqləndirilir. Layout da hardadır? Dəqiqliyinə kimi yerin bilməsəz belə, tabın adını bilin. Bu əmri deyir. Headers and footers, different odd and even, cüt sayfaların kalan titullarını gizlət. Bir də different first page. Birinci sayfanın kalan titulunu gizlədir. Başqa nə qaldı burada? Baxaq. İstinadların verilməsi idi. Elə istinad sözündən, istinadlar, reference. Reference-də siz müxtəlif istinadlar verə bilərsiniz. Bunların hamısına bir-bir baxmışıq, təzədən göstərməyəcəm. Bir də Y variantında deyir ki, formatın köçürülməsi, format painter. Bu da home-dadır. Yəni, verilən tabların heç birinə aid deyil. Qaydıram testə, uyğunlaşdıraq. Sənədin mühafizəsi, review-da A. Tək cüt səhifələrdə olan sərlövhələrin kalan titulların fərqləndirilməsi. Orfoqrafik qrammatik səhvlərin düzəldilməsi. S. İstinadların verilməsi. D. Seçilən mətnin formatını başqa mətnə köçürdürəm, heç birinə aid deyil. Belə. Səhifə nömrələnməsi insertdədir, bəli.